senin qəbul etmədiyin, özünə deist dediyin, bəyənmədiyin həmin o əzəmətli ilah ki, o Allahdır, elm sifətinə malikdir. Görür, eşidir, bilir, ən mükəmməl isimlər və sifətlər onundur. Bu həmin o fabrikanı, zavodu 24 saat işlək formada saxlayır. O qədər yaxındır bizə, o bizə hər şeydir. O bizim məbudumuz, ilahımızdır. Subhanahu wa ta'ala. Burnu gördün. Niye burun buradadır? Ağzın üzərində. Burada olsaydı ne olardı? Əbəsdir. Əbəs yerə bura qoyulub. Yoxsa təsadüftür. Burun sənə vaxtı keçmiş, üzr istəyirəm, pis koxu, iyi gələn bir taam gətirirlər. Burun sayəsində ölümdən sən qoruyur. Ağzına yaxınlaşdırmamışsan, qabaq deyirsən ki, bir də gidiyor, bu ətdən pis iyi gəlir. Elə deyilmi? Burunun burada olması da əbəs deyil, hədər deyil. Burunun koxusu və güclü, iyi bilməsi nəticəsində sən bu taamın xarab olmasını, nəticədə cövfünə getsəydi, qanına qarşı zəhərlənməsini və sənin həlakına gətirməsini elə buradan bildin. İstəsəydi bura qoyardı, biraz məsafədə uzaq. Ya da bura qoyardı. Niyə görə ağzınız üzərində? Hələn burnun içərisindəki çuxurlar demirəm, üzr istəyirəm. Gedirsən bərbərə, deyirsən onları kökündən yığışdır. Estetik olaraq belə daha gözəldir. Olsun. Rəhmən sənə qarşı səndən də mərhəmətlidir. Onlar təzdən çıxardır. Niyə görə? Çünki onlar səni qorxulu tozlardan və tozların içərisində daşınan qorxulu bakteriyalardan, hüceyrələrdən qoruyur. O şeylər ki, səni məhv edə bilər. Onlar təzdən çıxır. Onlar səni qoruyur. Qulağın içini gördün. Qulağın içərisində xoşa gəlməyən bir qatqı var. Çox üfnətli, çox murdardır. Niyə görə o elədir? Bilirsənmi? Həşərat onun içine girəndə o zəhərin içərisində boğulur, ölür. Yoxsa oradan bir başlar beyinə yol var. Sən kəmənlikdə yata bilərsən, qorxma. Həşərat buraya girəndə boğulub öləcək. Onun iyindən, onun üfünətindən, o zəhərdən. İstəsəydi oraya göz yaşı kimi büllur suyu qoyardı. Niyə bəs onu bura qoyub? Saf olan büllur kimi suyu bura qoyub. Əbəsdir. Bəs bura niyə sılıq bir şəkildə qoyub? Çünki oradaki tozlar, bakteriyalar məhz sılıq bir şəkildə çıxartmalıdır. Göz yaşı kimi dur olsaydı çıxarda bilməyəcəkdi. Əbəsdir. Gör o bizə nə qədər yaxındır. Gör o bizi necə qoruyur. Necə himayəsi altında saxlayır. Sənsə deyirsə mən qəbul eləmirəm. Bizi kimsə yaratır. Hansısa bir qüvvə. Tanımırsan onu, vallahi tanımırsan. O gün çox peşman olacaqsan. Allah bizə o qədər yaxındır. Şah damarımızdan daha yaxındır. O əzizdir. Həqiqətən ən böyük məhbubdur Subhanahu wa ta'ala.